Havanın qeyri-sabit keçməsinə baxmayaraq çimərliklərə üst tutanlar az deyil, amma bu dəfə dənizə çimməyə gedənlərdən deyil, avtoşluq eləyənlərdən danışacağıq. Xəzər rayonu ərazisində yerləşən çimərliklərin birində gənc oğlanın VAZ-2107 markalı avtomobillə avtoxuliqanlıq hərəkətləri etməsi ilə bağlı görüntülər yayılıb, sürücü avtomobili nəqliyyat vasitələri üçün nəzərdə tutulmamış qumluq ərazidə sürərək təhlükəli manevrlər eləyib, onun bu hərəkəti çimərlikdə istirahət eləyən şəxslərin həyatı üçün də ciddi təhlükə yaradıb. Olmazaq orada insanların olduğu yerdir ora. Çox təhlükəlidir. Uşaq qala bilər altında. Uşaqlar var, körpələr var. Qəza törənə bilər. Özləri üçün də təhlükəlidir, oturanlar üçün də. Özləri düşünməlidir, ən azından onu ki, belə bir şeylə üzləşdirmək olmaz məncə heç bir kəsi. Dəniz qırağında, yəni uşaqlar belə-belə uşaqlardan nə götürəcək? Bunlardan götürüb nə öyrənəcək, nə eləyəcək? Mən də köhnə sürücüyə başa düşürəm. Olmaz. Maşınla gəlirdilər, buradan keçirlərdi. Yəni, çox pis vəziyyətdə sürürlər maşınları da. Yəni, uşaqlara ziyan dəyə bilər, böyüklərə bir şey ola bilər. Olmaz da, yəni, qadağa qoyulmalıdır, bu işə nəzarət edilməlidir. Çimərlik ərazisində avtoxuliqanlıq edən sürücü saxlanılıb. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin məlumatına görə həmin şəxs Lənkəran sakini 21 yaşlı Rəşad Heydərzadədir. Saxlanılan şəxs barəsində İnzibati Xətalar Məcəlləsinin avtoxuliqanlıq maddəsi ilə protokol tərtib olunub.